Salam, bir daha vaxtınız xeyir olsun. Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsindəyik və geridə qalan xüsusi buraxılışımızda elə buradan canlı bağlantımızla sizə təqdim etdik ki, bugün məhz Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsindən Beynəlxalq Qızıl Xaç Komitəsinə aid biri yük olmaqla 3 avtomobilin keçidi reallaşdı və bildirim ki, Azərbaycan tərəfinin bildirdiyi kimi bu yükün keçidi Ağdamxan kəndi yolundan keçən avtomobilin keçidi ilə paralel şəkildə icra olundu. Elə eyni anda həm də Ağdamxan kəndi yolu vasitəsilə Beynəlxalq Qızıl Xaç Komitəsinə aid yük avtomobilinin həmin ərazidən keçidi də reallaşmış oldu və daha öncələr Azərbaycan tərəfi dəfələrlə bildirmişdi ki, məhz bu yüklər paralel şəkildə keçə bilər. Buna beynəlxalq təşkilatlardan, qurumlardan dəstək gəlsə də, məhz Ermənistan və onun dəstəklədiyi, belə deyək, maliyyələşdirdiyi Azərbaycan-Qarabağ iqtisadi zonasında olan separatçı rejimin tör töküntülə buna qarşı çıxırdılar. Amma reallıq nə oldu? Məhz Azərbaycan suveren ərazilərində yalnız Azərbaycan qanunları diktə olundu. Azərbaycan tərəfinin bildirdiyi, təklif etdiyi variant həyata keçirildi və elə biz də Azərbaycan televiziyası olaraq məhz həmin avtomobilin, daha doğrusu avtomobillərin keçidini elə canlı efirimizdə sizinlə, tamaşaçılarımızla paylaşdıq və hələ də elə televiziya komandası olaraq buradayıq. Hadisələrin inkişafını elə buradan izləyirik. Mənim sizə çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk.